2021-ci ildə intensiv üsulla salınan fındıq bağlarının hər hektarına görə fermerlərə 4400 manat birdəfəlik əkin subsidiyası veriləcək. Oxu24.com-un məlumatına görə, bunu Kənd Təsərrüfatı Nazirliyi yanında Kənd Təsərrüfatı Layihələri və Kreditlərinin İdarə edilməsi üzrə Dövlət Xidmətinin sədri Muavini Fərid Rəhimli bildirib. Onun sözlərinə görə, meşə fondunda olan torpaqlar elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən Birdəfəlik əkin subsidiyası üçün nəzərə alınacaq. Bağ salmaq istəyən fermer birdəfəlik əkin subsidiyası ala bilmək üçün əvvəlcə torpaqdan istifadə hüququna dair sənədi sistemdə qeydiyyatdan keçirməlidir. Əsas şərt bağın 2021-ci ildə salınması, monitoring dövründə tinclərin bağ qaydalarına uyğun əkilməsi və damcı suvarma sisteminin qurulmasıdır. Bu şərtlərə sahib olmayan fındıq bağları Birdəfəlik subsidiyadan məhrum olunacaqlar. Onlar yalnız əkin subsidiyası alacaqlar. Fərid Rəhimli qeyd edib ki, 2020-ci ildə 46300 hektar fındıq bağı üçün fermerlərə subsidiya ödənilib. Bunun sadəcə 1900 hektarı intensiv bağların payına düşür. Ümid edirik ki, yeni tətbiq edilmiş subsidiya mexanizmi ilə bu il həmin rəqəm 2 qat artacaq.